Azərbaycanda ev tikib yuva qurandan da rüşvət alınır, cəza çəkən məhbusa sovqat aparandan da. Ölkənin hər yerində və bütün dövlət qurumlarında olduğu kimi, həbs yerlərində də qanunlar tam gücü ilə işləmir, məhbuslara qarşı münasibətdə ayrı seçkilik, korrupsiya, qanunsuzluq və işgəncə halları mövcuddur. Peridaçanı qəbul edən məhkumların yaxınlarından ilk öncə korpus starşınasını görməlidir onlar. Eyni zamanda həmin korpuslarda növbə çəkən nəzarətçilərə də milli mentalitetə uyğun olaraq hörmət etməli, yəni pul verməlidir. Pul olmasa, humanist nəzarətçilərin məhkum üçün evdən gələn yeməklərin ən yaxşısını seçib götürmək hüququ var. Redaksiyamıza Kürdaxanı tədrisxanasından peridaça ötürülmə prosesinin kadrları daxil olub. Maraqlı məqam odur ki, cəza çəkmə müəssisəsində cinayətkarlar saxlanılır. Amma onlara nəzarət edən dövlət işçiləri ən böyük cinayəti törədir, rüşvət alırlar. Yaxşı, burada olan dustaqlar cəza çəkdiyi müddətdə hansı doğru yola gələ bilərlər? Göz görə-görə xalqın cibinə girən bu oğurları kim cəzalandıracaq? Arada təcridxana işçiləri pul almaqdan başlarını qaldırıb Dostoyevskinin cinayət və cəza əsərini oxumaqlarını məsləhət görərdim. Dustağa qanunla düşən sovqat və görüş toplam 100-150 manata başa gəlir. Bizdə doğulan körpədən də rüşvət alınır, ölüdən də, dustaqdan da. Bir sözlə, ölüsündən və dirisindən şirinlik adı ilə rüşvət almaq artıq ənənəyə çevrilib. Aidiyyəti qurumlar buna niyə nəzarət etmir? Nə vaxtacan məmurlar adamı ölməyə də peşman edəcəklər. Dustaq onsuz da törətdiyi cəzaya görə azadlıqdan məhrum olunur. Onların mənəvi azadlıqlarından məhrum etməyə onlara kim ixtiyar verib? Məmur özbaşınalığı, vəzifə saxtakarlığı, vəzifədən sui-istifadə etmə halları, rüşvətxorluq, dövlət əmlakının talan edilməsi, maliyyə fırıldaqları və bu kimi başqa cinayət əməllərinin kökündə məhz rüşvət durur. Odur ki, ən ağır cinayətkar elə dövlət qurumlarında olan bu cür nəzarətçilərdir. 5 manat.